kadar etmeyeyim. Döptüm lan. He, salam subay. Salam. Bu şehri sen yazmışsın ha? Doktor dedi ki yalnız. Yeter ona derman. He, ben yazmışım. Cevap vermişim. Ha, cevap için gelmişsin ha? Neynak. Bu saat cevabı bu alarsan. Xalq artisti Siyavuş Aslan 1935-ci il sentyabrın 5-də Bakıda anadan olub. O 1947-1953-cü illərdə Atamoğlan Rızayevin, Ağadadaş Qurbanovun, Qurban Musayevin, Ağa Səlim Manaflının dram dərnəklərində çıxış edir. Bir müddət musiqili komediya estrada truppasında, sonra isə Quba Dövlət Dram Teatrında işləyir. Bakıya 1959-cu ildə qayıdır və Azərbaycan Dövlət Musiqili Komediya Teatrının yardımcı heyətinə işə qəbul olur. Mən inanmıram ki, Siyavuşun adı gələndə sifətlərdə təbəssüm olmasın. Yəqin bosmandır, bu saat ona iki kəlmə düzü söz deyir. Əhməd evdə deyir. Evdədir, qəşək bir qızdır. Buyurun, buyurun, buyurun. İlk mindilli yaratdığı obrazla onun dramada böyük fəaliyyəti başladı. Siyavuş hala bizim teatra gələndə onun 50 yaşı yox idi. Amma artıq Siyavuş böyük bir sənətkar idi və Siyavuş bir-birindən rəngarəng obrazları yarattı. Oyna da! Sürür sen yumdursun məni! Spola! Kötür! Balerinalı gelirim mənə oynayam. Aramal kimi nə baxıca? Bu hərif! Hələ asmelilsən mənim özümə bu günləri, Fransuz ki qalışdığın yerinə ərəbs ki qalışdıq itəliyim. Mənə ha bu, mən ölüm, məni nervudan 100 kilometrdə gəlmişəm evə, qızım mənə deyir ki, papa, bu yarlıq bura əlindən tikilib ki, akajvıtsa bu heç ərəbs ki də deyil. Nə bilim, nə zibilis ki deyil. Bir dəfə çəkilir zaman deyir ki, ay Suqra, mən ulduzda çəkiləndə sənə bir tərəf müqabili kimi, bir cavan bir qız kimi, tələbə yoldaşı kimi sənə vurulmuşdum və səninlə tərəf müqabilim idi. Amma indi mən səninlə bir filmə çəkilsəydim, yəqin ki, sənin gərək baban rolunda çəkilərdim. Mənim baxdım onda gətirdi ki, Siyavuş kimi böyük bir aktyor mənim tərəf müqabilim oldu və mən bu filmə təsdiq olundum. Mənim qeydlərim buradadır. Doludur. Doludur, boğaza kimi. Ehtiyatlı gəz, dağılmasın. Uzanma ha. Hə, yoxsa qeydlərim dağılar. Döyürü, musiki, ki sən mənim sevdiyim qıza məktubu yazmışsan, indi mən sənə göstərərəm. Bax, bu çəkilişlərdə biz oradaydıq. Bu çox əlbəttə gülməli, çox maraqlı alınırdı. Həm də Əcvəl həmişə qışqırırdı ki, bərk vurma da, yavaş vur gidən, sən aktyorsan, deyir, yox, indi mən sən yaxşıca deyəcəm. Bu çox gülməli idi. Rejissor Vaqif Mustafayev Bəyin Oğurlanması filminin çəkilişində təbii alınsın deyə aktyor Muxtar Maniyevdən Siyavuş Aslanı gözləmədiyi anda şillə ilə vurmasını tələb edib. Çəkiliş alınıb, amma bu hərəkətinə görə Siyavuş Aslan bir müddət Vaqif Mustafayevdən küsülü qalıb. Sağ ol Mustafa, sağ ol, sağ ol! Utanmırsan? Nədən? Ayıbdır sən üçün! Nə? Oğlumu evləndirirsən, mənə xəbər eləmirsən, hə? Nə? Onu kim dedi sənə? Məmməd Əli, sarı Məmməd Əli! Nə Məmməd Əli? Ah, Israfil! 30 ildir görmürəm səni, düz 30 il! Akşin Babayevin Dəvətnami adlı deməli əsərində Siyavuş çox gözəl bir obraz oynayırdı. Deməli, o idarənin rəhbəri idi. Məşq prosesində mənim boyum biraz normaldan çox hündürdü. Siyavuşun boyu isə ortadan aşağıdı və həmişə bunun kompleksi olub, deməli, boyuyla bağlı. Belə ayaqca durmuşam, əyilmişəm, nəsə izah edirəm ona. Belə biraz bir sustu, belə bax, dedi ki, Allah qurban olmayayım. Boyu verir kimə, istedadı verir kimə. Hə, ona görə təbii ki, Siyavuşdan incimək olmazdı. Onun doğrudan da
Yani böyle onu hiç seriyip dedi, gizletmedi. Musiqili teatrda Siyavuş tam satirik, yumoristik obrazlar o kadar çok oynamıştı ki. Ona artık bu teatrda ne roller etibar edirdilerse, o çalışırdı o obrazı bir insan kimi onun bir çatışmayan cəhətin, faciye cəhətin axtarsız tapsın ki, bunun obrazı mürəkkəb bir obraz. Çünkü Siyavuş çok asanlıqla komik vəziyyətləri göstərə bilirdi. Baban da o? Yok, bilirsiniz bu görkəmli... Alman rəssamı Albrecht Dürer. Bu kim idi? Danışan Şakil idi. Əflatun əmi, siz axır vaxtlar çöldə bacada çox gəzirsiniz. Özü də günün altında... Ata kimi mənim üçün çox böyük bir insan olub. Nələr eləmədi bu mənim üçün, nələr eləmədi. Nadir hallarda ümumiyyətlə belə bir ata tapmaq olar. Hər şeydə qayğı keşiydi. Həyatında iki tərəfli idi, yəni necə iki tərəfli? İki simada olan adam idi. O səhnədə bir adam idi, ailədə evdə başqa bir adam idi. Məsələn, səhnədə çox gülər, çox güldürər, çox danışar. Evdə yox, evdə çox ciddi. Gülümsəmək yox, gülmək yox. Siyavuş Aslan Hacıbaba Bağırovla münaqişə yaşayıb. Buna görə neçə illik dostundan küsən Siyavuş Aslan Akademik Milli Dram Teatrına gedib və ömrünün sonuna can Hacıbaba Bağırovu dindirmir. Səhnədə biruzə vermirdi. Səhnədə onlar hamısı barışıqdaydı. Hətta o səhnəyə gələndə belə deyək ki, barışıq üçün gəlirdilər. Çünki o qədər çox istəyirdilər bir-birini. Am otaqlarına qaydanda mən görürdüm. Bunların 3 dənə otağı var idi. Siyavuş müəllim Hacıbaba Bağırovun otaqları üzbəüz idi. Krim otaqları. Nəsibə xanımın otağı lap başda birinci otağıdır. Ən böyük otaq ondaydı. Elə bil ki, tək otururdu, kraliça kimi. Bunlar bir-birinin yüzünə qapını bağlayırdılar. Ya da açırdılar bilə-bilə ki, bərkdən danışıb nəsə söz çatdırmaq üçün məzələnirdilər bir-biri ilə. Belə gəldi! Sonra da telekanları belə-belə. Özümə lal, rəngi saralıb lulumiyə döndüyüm. Zahirdə çox adamlar deyir ki, Siyavuş müəllimin dostlarından budur, budur, budur. Amma əslində yox, onun bir iki üç dənə nadir bir dostları var idi ki, çoxu da bilmir. Məsələn, o Nəsibə xanımla Hacıbaba Bağırovla dostluq eləmirdi, amma iş yoldaşları idi. Mən elə vıvıvının üstündə səni boşadım. Nə boşadın? Güya verəcən günə çıxdın. Mənim kimi gözəl göçək gəlin, sənin kimi fotoğrafa vuruldum. Qədrimi bilmədin, az qala mənim... Az qala sizin mənim özümü də satıb yemişdir. Matas keçən, səni kim alacaq, ay yazıq. Yaşar Nuriyevdən çox bərk dost idi. Kamal Xudaverdiyevdən çox bərk dost idi. Mərayim Fəzəlibəyev, rejissor, onunla dostluğu var idi. 3-4 nəfər adam var idi ki, onlarla bərk dostluğu var idi. Sən Turabovla da dostluğu var idi. Sən panoram edirsən ansamblin qızlarının üstünə. Onların içindən mənim də başını doldur. Ansamblin qızları gəlirlər. Qızlar hələ gəlmir. Həşi, bilirəm, sən gəlgin olanı. Mən niyə? Tez ol, kes görürüm. Hə, oynuyor, keçirsə oyuna. Nə oynuyor? Nə, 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 sən mənə baxırsan. Belə? Üzümü çevir bir yana. Bax bir yana. Bildin. Mən bəyəm, məni axtarıb tapırsan, çıxmısan həyətə, axtarırsan məni. Hədə? Üzümü çevirsən ora, biz panorama eləyirik. Panorama elə. Ansamblın qızları getdi. Evdə də uşaqlar dil atamız işə gedib. Siyavuşla mən artıq dost idim və ona görə bizim aramızda çox gözəl münasibətlər vardı. Və bir dəfə bu dünyanın adamlarını, deməli, çəkilişə gəliblər. Çəkiliş vaxtı orada son səhnə var idi ki, Siyavuş daxil olurdu, özünün stolu ilə vidalaşırdı və öz çantasını götürəndə onu yerliyə-yerliyə səhnədən gedirdi. Mən ona həmişə deyirdim ki, Siyavuş, onu çox yerləmə də, elə saxla ki, sən gedirsən, amma vidalaşırsan, çox burada yaxşı işlər də görmürsən. O elə bunu yerliyirdi və mən də belə qərara gəldim ki,
tamaşa çekilir. Orada dedim uşaqlara ki, ora bir daş qoyun ağır. Bizdə də orada səhnədə dəmir yüklər var idi. Onlardı da 15 kilo. Deməli onu qoymuşlar səhvüşün portfelinə, onun da xəbəri yox idi. O portfeli götürüb kulistən çıxmalı idi səhnəyə. Götürür, artıq bir addım atanda bu ağırlıq onu dartır. Dartır, bu görür ki, yıxıldı, amma çəkilişi saxlamamaqdan ötəri. Bu, həmən bu portfeli yerdə qucaqlayır və deyir ki, sağ ol, vidalaşır elə bir və başlayır bu portfellə oynamağa. Və həqiqi mənada çox gözəl bir səhnə orada yaratdı. Amma tam çəkilişdən sonra məni bir dost kimi danladı ki, çox olsa bunu mənə deyərdim. Bu, belə bir hadisə olmuşdu. Yəni, Səhvuş çox unikal bir aktor idi. O çox həmişə ekstremal vəziyyətlərdən tez çıxırdı. Səhvuş Aslanla çəkilmək çox asan idi, çətin deyildi mənim üçün. Çünki o, o qədər bacarıqlı, istedadlı aktyordu ki, həm də onun çəkilmə sayı daha çox idi məndən. Ona görə də bu, ona çox çətin deyildi. Tamam, xala. Məni ilə olduz. Yox, səhv elədim. Bəxtiyarla yetər. Yox, yenə çaşdım. Bilirsən, tamam, xala. Məni ilə yetər elə... Bir-birimizi... Ay, balam, sənə nə olub dilin topuqçağı? Tamam, xala. Hə? Bilirsiniz, biz gəlmişik. Xoş gəlmişsiniz. Mən gəlmişəm ki... Hə, hə. İş, qoyun mən deyim, Tamam, xala, hə? Bəxtiyarla ulduz. Hə, biri-birilərini sevirlər, evlənmək istəyirlər. Mən də onu demək istəyirdim də. Siz bilirsiniz, Siyavuş müəllim ölən gününə qədər bilmədi ki, Yaşar müəllim rəhmətə getdi. Deməli beləm, 2 nömrəli pozisiyada mənim kürəkənim şofer Mustafa bizi gözləyəcək. Deməli düz 16.00-da başlanır sistem stikovka. Paşa ilə Mustafa aeroportda görüşürlər. Əmi, bəlkə mənim yerimə başqa adam birləşə. Niyə? Siyavuş Aslan yalnız həyat yoldaşı Ofeliyanı çox sevib. Siyavuşu Quba teatrına göndərəndə orada Ofeliyanı görür. Orada ona vurulur. Ofeliya anasının yanına gəlib gedirdi. Ona da rejissorlar rol verirlər. Bədurə xanım qızının aktyorla ailə qurmasını istəmir. Mən artistə qız vermərəm deyib, qızını Qubadan Bakıya qaçırır. Siyavuşun ailəsində də vəziyyət fərqli deyildi. Onun aktrisa ilə evlənməsini istəmirdilər. Lakin o, ya Ofeliya ilə evlənəcəm, ya da heç kimlə deyib inad edir və istəyinə nail olur. Ən sevimli günüm olub ki, Ofeliya ilə toy eləmiş. Pulumuz olmayıb. Gedib qovum ağrabama ağız açmışam, onlar da pulu vermiyib. Ki biz evlənik, o da kasıb qızı olur, mən də kasıb adam olmuşam. Toy günü əyninə geyinməyə bəyli paltar olmayıb. O, musiqili komediya teatrının direktoru Şəmsi müəllimə məsələni izah edir. Şəmsi müəllimin tapşırığı ilə teatrın paltar sexindən bəyli kostümü seçib ona verirlər. Çox sevirdi Ofeli xanımı. Yəni, həyat dindir, hər kəsin ailəsində olur, ayrılırlar filan edirlər. Bunların da başında belə bir əhvalat baş verdi, bunlar ayrıldılar. Onun ürəyində onun arzusu elə onunla bərabər qalmaq idi bir ailədə, bir həyat yoldaşı kimi. O həmişə Afeliyanı çox sevirdi. Belə sevgi mən həqiqətən görməzdim, yəni kinolardakı kimi. Böyük bir sevgisi var. Anam da onu çox sevirdi. Amma qısqancılıq, ortada dedikodular bu məsələləri yıxdı. Belə ömrün axırına kimi də bir evdə qaldılar, sadəcə ayrı otaqlarda. Siyavuş Aslan ömrünün sonunacan onu sevdiyini deyirdi. Sevgi, məhəbbət ki var, o daima yaşayıb, yaşayacaq. Onların Çingiz və Eldar adlı iki oğlu olur. Siyavuş Aslan bir ata kimi xoşbəxt deyildi. Oğlu Çingiz haqqında yaxşı xəbərlər gəzmirdi. Mətbuat yazırdı ki, o atasının evində qumara qoymuşdu. Siyavuş Aslan bütün bu söhbətlərlə bağlı deyirdi. Pis vəziyyətdə evə gəlmişəm. Gördüm, binanın qabağında bizim bahalı mebelləri avtomobilə yığırlar. Bunları hara aparırsınız deyə soruşanda, oğlun 3000 manata satıb bu əşyaları dedilər. Pulunu qaytarıb geri aldım onları. Mənim dərdim böyüdür, mənim dərdim çoxdur. Hamısı içimdədir. Buna ürək nəyə niyər, ürək bir parça ətdir. Onun qarşısını ala bilmədim. Yəni, gücüm yetərli olmadı, o da mən böyük qardaşımdır, 7 yaş bizim aramızda fərq. Ağrını çəkə-çəkə, səhnəyə ki çıxıram, o səhnə məni unudur.
Unudur mənim ağrımı. Biz küçəylə gəlirdik. O çayxanaya tez-tez gedərdi, bulvarda oturardı yoldaşları ilə. Orada gələndə nə də birdən-birə mənim bilməm ağlıma mı gəldi? Bu son vaxtlar idi özdə. Dedim bəs sən mənimi çox istəyirsən ya, məsələn qardaşımı. Kimi çox istəyirsən sən ata? Mənə dedi ki, qardaşımı. Şok oldum onda. Təsir elədi mənə. Gərək soruşmayaydım. O təsir altında mən qaldım. Sonra vəfat elədi. 40-ı keçmədən bir nəfər mənə zəng elədi. Bəs Eldar müəllim, salam, necəsiz? Mən sizi sosial şəbəkədən gördüm. Sözüm var sizə. Dedim, buyur. Dedi, yox, görüşmək istəyirəm. Dedim, gəl görüşək. Gəldi, biz gəldik Papagilin çayçısına. Gələn adam mənə dedi ki, mən yuxuda sizin atanızı görmüşəm. Bəs mənə atanız yuxuda gəldi, dedi ki, mənim bir övladım var idisə, mənim sevdiyim, mənim bir an, bir gözəl balam var idisə, da o Eldardı, get ona de. Qəribə bir şeydi, and ola Allaha, şok oldum. Xeyləm ağladım sözü eşidəndə. Heç tanımadığım bir adam, heç vaxt görmədiyim bir insan. Yəni, o qədər ürəyimdə, deyək, məsələn, o fikirlə yaşayırdım. Yəni, sevgidən də irəli, məhəbbətdən irəli gəlir. Atama olan məhəbbətdən. Bir dənə söz deyirdi ki, mən yaranam ki, məndən sonra siz neyəcəksiniz? O mənim qardaşıma və mənə şamil edirdi. Anam da, atam da. Çox istəyirdilər ki, biz onların evində yaşayaq. Yaranam bilirəm ki, bir şey alınmayacaq. Yəni, bunu demək istəyirdi. O da həyata keçdi. Yəni, sonuçda belə də oldu. Çünki alınmadı. Mən çox vuruşdum bu məsələ ilə, çox çalışdım. Amma mənim də gücüm yetərli qədərdir. Mən öz tərəfimdən nə lazımdırsa eləyirdim. Amma əfsus olsun ki, alınmadı. Qardaşım da istədiyənə nail oldu. Yəni, mən də sonradan qaldım kənarda. Nə yaxşı ki, kino var, televiziya var, bu lentlər var. Yaddaşlarda qalıb, onunla bir yerdə səhnəyə çıxan, ekranda çəkilən adamlar qalıb. Nə yaxşı ki, bax, bunlar var və biz Siyavuşu Azərbaycan mədəniyyəti durduqca xatırlayacaq. Keyfiniz yoxdur, məsələn. Musiqisiz nə keyf ola bilər? Sarı simin aşığı qırılıb. Sarı simin. Azad bir quşdur. Yuvamdan uçdu. Siyavuş bizim aramızdadır. O böyük sənətkar öz sənəti ilə neçə yüzillikləri yaşadacaq və neçə yüzilliklər onun sənətinə vurulub o aktoru xatırlayacaq. Vaxtında getməsəm, həyatımı dəyişməsəm, biraz qurtla qiyamətə qalsam, qorxuram ki, tənha qalaram. Bu tənha qalmağım məni qorxudur.